Değerli izleyicilerimiz, uzun bir müddət yol geldikten sonra geldik çatdıq Cəlilabad rayonunun Lallar kəndinə və Lallar kəndi həqiqətən də həm dağlıq bir ərazi, həm də bax gördüyünüz kimi dağın yamacında olan bir kənddir və elə burada da ilk şəhidimizi tanıyaq, həmçinin Azərbaycan Respublikasının milli qəhrəmanı olan Şəhid Həsənov Eldar, Allah məkanını cənnət eləsin, Allah yaxınlarına səbir versin və bu çıxdığımız yolda bizlə bərabər şəhidlərimizi tanıyan hər bir kəsə təşəkkür edirəm, videomuzu izləyənlərə minnətdarlığımızı bildiririk. Allah şəhidlərimizin məkanını cənnət eləsin, həmçində bax bu şəhidimiz 1-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş və həmçinin də milli qəhrəman adını qazanmışdı. Dəyərli izləyicilərimiz, şəhidlərimizi tanıya-tanıya gedirik. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin inşallah. Deməli, bir şəhidimiz də Cəlilabad rayonunun Pərdi kəndinin şəhidi olan Əliyev Camal qardaşımızdır. Allah məkanını cənnət eləsin Camal qardaşımızın. Bax, burada da yazıldığı kimi Füzuli, Cəbrail, Xocavənd, Hadrut uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Allah məqamını ucu eləsin bütün şəhidlərimizin. Cəlilabadımızın bütün şəhidlərini çəkirik, tanıdırıq. Sizlər də bu videomuzu bəyənin, dəstək olun, kömək olun. Allah kömək olanların hamısının köməyində olsun. Allah sizlərə can sağlığı versin inşallah. Allah cəm şəhidlərimizə də qəni-qəni rəhmət eləsin. Burada da sürəkli müqəddəs bayrağımız dalğalanır. Allah hər zaman həmişə o bayrağımızı zirvələr diləsin inşallah. Allah tüm şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Yolumuz davam eləyir. İnşallah izləyin çəkilişimizi. Hələ qabaqda yeni-yeni kəndlər və başqa-başqa şəhidlərimizi tanıyacaq inşallah. Dəyərli izləyicilərimiz, bax, qarşıda gördüyünüz bax, bu dağları aşaraq gəldik çatdıq Cəlilabad rayonunun Edişə kəndinə. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin, borcumuzdur bütün şəhidlərimizi düşüb bir-bir çəkmək, yad eləmək. Allah hər birinin məkanını cənnət eləsin. Burada həqiqətən də bax belə Cəlilabadın ən ucqar kəndlərindəndir. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Məkanları cənnət olsun. Bu da bizim şəhidimizin adı soyadı Məmmədov Əsgər. Allah məkanını cənnət eləsin inşallah bütün şəhidlərimizin. Bax, görürsün Cəlilabadda da hər kənddə demək olar ki, bir şəhid var. Elə ona görə də Cəlilabad qəhrəman rayon adlanır. Şəhidimizin burada da belə bir rəsmi var. Allah məkanı cənnət eləsin bütün şəhidlərimizin. Allah yaxınlarına və ailələrinə səbir versin. Çəkilişimizi izləyin. Hələ inşallah daha çox şəhidlərimizi bax belə çəkib sizlər üçün inşallah göstərəcəyik ki, qoy bu da bu kanalımızda bir xatirə olaraq qalsın. Dəyərli izləyicilərimiz, gəldik çıxdıq
Cəlilabad rayonunun Közblok kəndinə, Ərəb kəndində. Elə bax burada şəhidləri. Deməli o bir kəndin 5 dənə şəhidi var. Allah məkanı cənnət eləsin bütün şəhidlərimizin. Allah yaxınlarına, ailələrinə səbir versin inşallah. Bax burada da şəhidlərimizin ruhuna. Görürsünüz bir dənə bax belə ehsan bulağı hazırlanıbdır. Allah hamısının məkanı cənnət eləsin inşallah. Allah şəhidlərimizə qəngən rəhmət eləsin. Şəhid Zülfüqar Vəlioğlu Atışlı, Ataşlı, sonra Şəhid Əli Mahir oğlu Qəmbərov, Şəhid İnam Rasim oğlu Baxşəliyev, Allah hamısının məkanı cənnət eləsin. Şəhid Kənan İlqar oğlu Nadirli, Şəhid Rəşad Əlzaman oğlu Qəmbərov. Allah hər birinin məkanı cənnət eləsin bütün şəhidlərimizin. Burada da Azərbaycan bayrağı ilə Türkiyə bayrağı dalğalanır. Hər bir şəhidlərimizin bulaqlarının, rəsimlərinin yanında olduğu kimi burada da bax görürsünüz şəhidlərimizin hər zaman başlarının üstündə, başlarının yüksəkliyində o bayraqlarımız dalğalanır. O şəhidlərimiz də o bayrağımız həmişə zirvələrdə dalğalansın deyə öz canlarından keçibdilər. Allah bütün şəhidlərimizin hər birinin məkanı cənnət eləsin. Allah yaxınlarına və ailələrinə səbir versin. Bax bu da Közbulaq kəndidir, dəyərli izləyicilərimiz. Arxada gördüyünüz də kəndin məscididir. Məkanı cənnət eləsin inşallah. Bax bu da az öncə çəkdiyimiz Közbulaq kəndinin şəhidləridir. Allah ailələrinə səbir versin inşallah. Bax borcumuz da həmişə belə şəhid ailələrini çəkmək, işıqlandırmaq, onları hər zaman işıqlandırmaq lazımdır. Hər kəndimizdə demək olar ki Cəlilabadda bir dənə şəhid var. Allah bütün şəhidlərimizə qəngən rəhmət eləsin. Burada da yəqin ki bulaq hazırlanmalıdır. Yavaş yavaş bax görürsünüz kənd sakinləri tərəfindən artıq üstü vurulubdur yavaş yavaş. Bax burada da kənd şəhidlərinin adına Ehsan bulağının biri də bax bu kəndin girişində düz yolun üstündə inşallah ki hazırlanacaq. Allah qəbul eləsin Ehsanların, Allah bütün şəhidlərimizə də qəni-qəni rəhmət eləsin, məkanlar cənnət olsun. Bax bu da şəhidlərimizin rəsmi. Burada Cəlilabad rayonunun Cəngan kəndidir. Bir kəndin 4 dənə şəhidi var. Allah şəhidlərimizin məkanını bir daha cənnət eləsin. Hüseynli Ədalət Fərəcullah kəndinin şəhididir. Gizir Quliyev Tərlan Tahirli kəndinin şəhididir. Keçən səfərki çəkilişimizdən yəqin xatırlayarsınız. Baş leytinat Kərimov Asif Ləzranoğlu, Asif oğlu Ləzran kəndinin şəhididir. Allah məkanı cənnət eləsin. Bir şəhidimiz də Əzizov İbrahimdir. Soltan kənd kəndinin şəhididir. İkisi, şəhidimizin ikisi Şuşa istiqamətində gedən döyüşlərdə şəhid olubdur. Bir şəhidimiz Xocavəndin Hadrut qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Bir şəhidimiz də Qubadlı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhidlik məqamına yüksəlir. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin.
Məkanları cənnət olsun inşallah.